Hacıqabul rayonunda yol nəqliyyat hadisəsi baş verib. Avtomobil yoldan çıxaraq aşıb və sürücü xəsarət alıb. Hadisə dünən saat 17 radələrində Hacıqabul-Bəhramtəpə-Mincivan avtomobil yolunun Hacıqabul rayonu ərazisindən keçən hissəsində qeyd alınıb. Şirvan şəhər sakini Samettin Yahyayev idarə etdiyi Hyundai markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı xəsarət alan sürücü Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq, Yahyayevin həyatını xilas etmək mümkün olmayıb. Məlumata görə, o, Şirvan polis şöbəsinin əməkdaşı olub.